Bu dəfəki buraxılışımızda Abşeron rayon sakinlərinə müjdəmiz var. Artıq Dost Mərkəzinin 5-cisi həyata öz qədəmini qoydu. Dost xidməti Azərbaycanda innovativ xidmət olan bir sahədir. Vətəndaşlarla məmnuniyyət insanın yorğunluğunu azaldır. Çox yaxşı qəbul edirlər. Hər şey mənə xoş gəlir. Çox gözəl və rahatdır. 500-ə yaxın vətəndaş bizim yeni mərkəzdə xidmətlər almışdı. Vətəndaş məmnunluğunun yüksək səviyyədə təmin edilməsi Dost mərkəzlərinin əsas məqsədlərindəndir. Obyektivdə sizi xoş gördük. Bu dəfəki buraxılışımızda Abşeron rayon sakinlərinə müjdəmiz var. Abşeron rayonunda yeni Dost mərkəzi açıldı. Doğrusu bundan çoxunun xəbər var. Lakin xəbəri olmayanları xəbərdar etməyi və xəbəri olanlara isə daha ətraflı məlumat verməyi özümüzə borc bildik. Odur ki, Gənclər şəhərciyində yerləşən yeni Dost mərkəzindəyik. İyulun 14-də açılan Abşeron Dost Mərkəzi ilə artıq Dost Mərkəzlərinin sayı 5-ə çatdı. Mərkəz gün ərzində 400 vətəndaşı qəbul edə biləcək. Görünən budur ki, yeni Dost Mərkəzinin açılışı Abşeron rayon sakinlərinin də elə ürəyincə olub. Əvvəl o gedirdi, o sabəsə, o da gözləyirdi, olurdu, olmurdu, indi çox gözəl. Gəlirik, baxırıq. Dünənlər mənə qəşəm qəbul edirlər, mən çox razı qaldım. Dünənlər gəlmişim, mən Lənkərana dünənlər kitabqa verdim. İndi bir gün də gəlmişim, mən Naxçıvana vermək üçün gəlmişim. Çox yaxşı qəbul edirlər, çox sağ olsunlar, çox güzel, çox əla. 50-lik dərəcəm təsdiq olundu, dedilər verib bura, gətirib. Göndərdilər harasa komissiyadan keçməyə, eləməyə. İndi sadə hər şey əla. Mən bugün yaşayış yerimə görə Xırdalana müraciət elədim. Mənə dedilər ki, orada Dost açılıb. Mən gəldim, sürətlə xidmət elədilər. Bu qız Xırdalanlıdır, çox diqqətlidir, çox mədənidir. Onunla tanış olmaq mənə çox xoşdur. Ümumiyyətlə, hər şey mənə xoş gəlir. Çox gözəl və rahatdır. Artıq 500-ə yaxın vətəndaş bizim yeni mərkəzdə xidmətlər almışdı. Xidmətlərin əsas istiqaməti sosial müdafiə sahəsində, sosial təminat sahəsində olub. Yəni, əsasən pensiya, müavinatlar sahəsindədir. Eyni zamanda məşğulluq, əmək münasibətləri sahəsində də vətəndaşlar xidmətlər alıblar. Bizim yeni Dost mərkəzimizdə deməli, vətəndaşlara özünə xidmət masaları təşkil eləmişik. Abşeron Dost mərkəzi 3 mərtəbədən ibarətdir. Birinci və ikinci mərtəbədə xidmət sahəsi, üçüncü mərtəbədə isə inzibati otaqlar yerləşir. Bu mərkəzdə 120-yə yaxın əməkdaş çalışır. Həmin 120 vətəndaş isə ümumilikdə 214 minə yaxın vətəndaşa xidmət göstərəcək. Dost mərkəzində artıq 3 aydan çoxdur fəaliyyət göstərirəm. Bundan əvvəl 4 saylı Bakı Dost mərkəzində əmək pensiyaları üzrə sosial agent vəzifəsində çalışmışam. 17 iyuldan 2021 tarixdən də Abşeron Dost Mərkəzində əmək pensiyaları üzrə sosial agent vəzifəsində çalışıram. Vətəndaşların qəbulunu həyata keçiririk, əmək pensiyaları üzrə vətəndaşların əmək pensiyasının təyin edilməsi, əmək pensiya məbləğinin yenidən hesablanması, pensiya məbləği barədə arayışların təqdim edilməsi və pensiya üzrə digər xidmətləri vətəndaşlara həyata keçiririk. Dost mərkəzlərində vətəndaş məmnunluğu yüksək səviyyədədir. Vətəndaşların problemlərin yerində həll olunacaq problemlərin yerindəcə həll etməyə çalışırıq. Əgər problemin yerində həll olması mümkün deyilsə, vətəndaşın rəsmi olaraq müraciəti qəbul olunur ərizə şəklində və müvafiq struktur bölmələrə göndərilərək vətəndaşın problemi həll olunur. Problem həll olunduqdan sonra vətəndaşla əlaqə saxlanılıb izahat verilir və yaxud rəsmi şəkildə vətəndaşa bu vaxtda məktub təqdim olunur. Vətəndaşlar yaşa görə, əliyyə görə və ailə basit itirməyə görə əmək pensiyalarının təyin edilməsi, həmin pensiya məbləğlərinin yenidən hesablanması, əliyyə və ailə basit itirməyə görə pensiya ödənişi müddətlərinin artırılması, həmçinin pensiya barədə, əmək pensiyasının məbləği barədə arayışın təqdim olması üçün yaxınlaşılır. Vətəndaşın problemi həll olunanda vətəndaşların məmnuniyyət insanın yorğunluğunu azaldır. Artıq 2 ildir fəaliyyət göstərirəm 5 saylı ərazi məşğulluq mərkəzindən, bura müsahibə vasitəsilə gəlmişəm. Məşğulluq sayəsində vətəndaşlara işsizliyə dair arayışların verilməsi, onların işsiz və iş axtaran şəxs kimi qeydiyyata alınması, onların münasib işlərin vakansiya bankından təklif olunması, məlumatların verilməsi,
daha sonra özlü məşğulluq proqramıdır. İşsizliyə, işsizlikdən sığorta haqqında qanuna əsasən müəyyən olunmuş qaydada məlumatların verilməsi və digər aktiv məşğulluq tədbirləri barədə xidmətlər. Sosial Müdafiəsi Nazirliyinin fəaliyyət istiqamətlərinə dair araçların verilməsi, məşğulluq istiqamətində xidmətlər, əmək münasibətləri, əlillik və sağlam imkanların məhdudluğu sahəsindəki xidmətlər, eyni zamanda sosial xidmət, əmək pensiyası, sosial müavinət Azərbaycan Respublikasının Prezidentinin təqaüdləri istiqamətində xidmətlərin göstərilməsi nəzərdə tutulur. Xidmətlərin bir pəncərə prinsipi əsasında, eyni zamanda şəffaflıq və operativlik prinsipləri əsasında həyata keçirilməsi, eyni zamanda vətəndaş məmnunluğunun yüksək səviyyədə təmin edilməsi dost mərkəzlərinin əsas məqsədlərindəndir. Əlbəttə ki, qeyd etdiyimiz kimi, vətəndaşların dost xidmətlərindən istifadəsi zamanı bizim üçün ən əhəmiyyətli göstərici, vacib əhəmiyyətli meyar vətəndaş məmnunluğudur və ona görə də vətəndaş dost mərkəzinə yaxınlaşdığı andan onu könüllülər qarşılayır, onun xidmət almaq istədiyi istiqamətin müəyyənləşdirilməsi üçün qəbul masasına yönləndirilir. Qəbul masasında vətəndaşın müraciət etdiyi xidmət istiqaməti müəyyənləşdirilir və bundan sonra o müvafiq xidmət pəncərəsinə yönləndirilir. Və bu bütün bu proses ərzində əlbəttə ki, könüllülər və vətəndaş axını üzrə məsləhətçi vətəndaşı müşayiət edir, onun xidmətdən yüksək səviyyədə yararlanmasına dəstək göstərir. Vətəndaş xidmət masasına yaxınlaşdıqda vətəndaşın hansı məsələ ilə bağlı müraciət etməsi sosial agent tərəfindən aydınlaşdırılır, sual dəqiqləşdirilir və onun müraciəti əgər yerində cavablandırılması mümkündürsə, elə yerində şifahi qaydada sualı cavablandırılır. Əks halda, əgər vətəndaşın müraciəti baxılması üçün Nazirliyin digər struktur bölmələrinə yönləndirilməsi ehtiyacı yaranarsa, bu halda vətəndaşın sənədləri qəbul edilir, sənədlərin dürüstlüyü, tərkibinin tam tərkibdə olması dəqiqləşdirilir və bundan sonra vətəndaşın sənədləri qəbul edilərək baxılması üçün Nazirliyin aidiyyatlı struktur bölməsinə yönləndirilir. Dost mərkəzlərində vətəndaşlara məşğulluq, pensiya, sosial müavinət və təqaüdlər, sosial xidmətlər, əlillik, tibbi sosial ekspertiza və reabilitasiya, sosial sığorta, əmək münasibətləri, həmçinin sosial hüquqi, sosial məişət xidmətləri, sosial pedagoji xidmət olmaqla ümumilikdə 152 adda xidmət göstərilir. Qeyd edək ki, ötən dövrdə 470 mindən çox şəxs dost xidmətlərindən faydalanıb. Əyani xidmətlərlə yanaşı vətəndaşlara elektron xidmətlər də göstərilir və indiyədək göstərilən bu cür xidmətlərin sayı 40 minə yaxındır. Fəaliyyətində sosial ədalət, şəffaflıq, ünvanlılıq, əlçatanlıq və bərabərlik prinsiplərinin qorunmasını rəhbər tutan dost konsepsiyası 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə prezident İlham Əliyevin 2018-ci ildə verdiyi fərmanla yaradılıb. Bununla da dost agentliyi qısa zamanda da özünün innovativliyi ilə Azərbaycanın yeni brendinə çevrilməyi bacarıb. Dost xidməti Azərbaycanda innovativ xidmət olan bir sahədir. Ən müasir xidmətlərdən biridir. Layihə belə deyək, əhəmiyyətinə görə bütün sferanı əhatə edir. Xüsusilə də mən bir əlilliyi olan şəxsləri təmsil edən təşkilatın rəhbəri kimi onu deyə bilərəm ki, əlilliyi olan şəxslər üçün iki qat məmnunluq yaradır bu xidmətlər. Çünki bəzi elektron arayışların alınması, eyni zamanda operativ xidmətlərin göstərilməsi, onlar üçün həm fiziki cəhətdən, həm mənəvi cəhətdən, onların bəzən yol gəlib getməsi, hansısa bir məsafəni qət etmək onlar üçün bəzən çətin olur. Bu zaman onlar bir çox arayışları elektron da əldə edə bilirlər. Bu da onlar üçün çox rahatdır, çox məmnun edir onları. Eyni zamanda ahıllar üçün, belə deyək, yaşlı insanların hər hansı bir neçə yerə gedib gəlməyərək, bir pəncərə sistemindən gələrək bir çox məlumatları əldə etməsi onlar üçün çox rahat olur. Bu nöqteyi nəzərdən belə deyə bilərəm ki, dost xidmətinin həqiqətən də çox böyük əhəmiyyəti var və mən ümid edirəm ki, zaman keçdikcə bir çox bu xidmətlərin keyfiyyətində əlavə innovativ yeniliklər olacaq ki, hansı ki
Bunlar daha da bu işin keyfiyyətini yüksəldilməsinə müsbət təsir göstərəcək. Bu işim nə qədər belə deyək, operativ, bu xidmətlərin operativ olması vətəndaşların da məmnunluğunu artırır. Vətəndaş məmnunluğu da artarsa ölkədə belə deyək, daha çox sakitlik, daha çox rahatlıq olur. Çünki vətəndaş məmnundursa, o ölkənin inkişafı da daha yaxşı olur. Dost xidmətinin əhəmiyyətinin digər tərəfi də odur ki, burada bir çox xüsusi mütəxəssislər, sosial iş sahəsini bitirmiş bizim gənclərimiz, savadlı gənclərimiz bu iş, burada işlə təmin olunurlar. Eyni zamanda digər sahənin mütəxəssisləri, savadlı insanlar cəlb olunurlar. Bunlar da öz gözəl töhfələrini, bu xidmətlərin inkişafında öz gözəl töhfələrini verirlər. Yaxın 2 ay ərzində dost mərkəzlərində Prezident İlham Əliyevin bu ilin iyununda imzaladığı fərmanla yaradılan Vahid Əlaqələndirmə Mərkəzi də fəaliyyətə başlayacaq. Burada şəhid ailələrinə və qazilərə 7 qurum üzrə 26 xidmət vahid məkandan göstəriləcək. Yeni yaradılan bu mərkəz qeyd etdiyim kateqoriyadan olan vətəndaşların işini bir qədər rahatlaşdırmağa xidmət edir. Vətəndaşlar, xüsusən də sosial təbəqədən olan insanlar buradan daha yaxşı bəhrələnirlər. Məsələn, var idi qabaqlar, fondlar var idi, sabizlər var idi, binalar balacaydı, şəraitlər bunun kimi deyildi, sistemləşdirilməmişdi. Dünyanın ən innovativ vaxtında biz, məsələn, kağızlarla hərəkət edirik. Artıq dost mərkəzinin 5-cisi həyata öz qədəmini qoydu və vətəndaşlarımız buradan çox məmundur. Həm əlçatanlıq var, həm innovativlik var. Çox bir, belə deyək, uğurlu layihə oldu. Artıq biz bilirik ki, başqa ölkələrdə bu layihədən yararlanmaq istəyir və öz ölkələrində tətbiq eləmək istəyir. Yaxın günlərdə özünüz bilirsiniz ki, cənab prezident özü göstəriş verdi və fərman verdi ki, 7 qurumun bir yerdə fəaliyyət göstərməsi, şəhid ailələri və Qarabağ qaziləri ilə bağlı əlaqələndirmə bir vahid mərkəz yaradılacaqdır. Özünüz bilirsiniz ki, orada 7 qurum hər birisi öz nümayəndəsinin iştirak eləyəcək və vətəndaşlarımızı, şəhid ailələrimizi, Qarabağ qazilərimizin problemləri ilə. O problemlərdən də 26 növ xidmət var orada. O 26 növ xidmətin bilirsiniz ki, çox çətin idi. Müəssisə və idarələr çox bir-birindən aralı idi. Şəhid ailələri və qazilərimiz ora getmək üçün çətinlik çəkirdi. Amma bu günlərimi cənab prezidentin göstərişi ilə bir pəncərə sistemi yaradıldı. Artıq o pəncərə sistemi ilə hər bir kəs öz problemlərini orada həll etmək və yerindəcə o 7 qurumun əlaqələndirmə vahid mərkəzdə həyata keçiriləcəkdir. Dost xidmətlərindən vətəndaş məmnunluğu 98%-ə çatıb. Hədəf də elə budur, vətəndaşların xidmətlərə əl çatanlığını təmin etmək. Dost agentliyinin sədri Fərid Məmmədovla müsahibə zamanı aydın oldu ki, çox yaxın zamanda yenə də dost mərkəzlərinin açılması nəzərdə tutulub. Yeni dost, regional dost proqramı hazırladıq və yeni proqrama uyğun olaraq ölkəmizdə 17 regional dost mərkəzi və 47 deməli rayonlarımızda filialların, dost filialların açılışı nəzərdə tutulur və bununla bütün ölkəmiz, Naxçıvan Muxtar Respublikası daxil olmaqla bütün ölkə ərazisi dost mərkəzləri ilə, dost mərkəzləri tərəfindən deməli xidmətlərlə təmin olunacaq. Bizim bu yaxınlarda artıq müəyyən işlərimiz başlayıb. Bu yaxınlarda bizim planımızda, bizim regionlarda dost mərkəzlərinin təşkili planlaşdırılır. Xüsusilə mən Bərdə və Quba şəhərlərini qeyd eləmək istəyirəm ki, artıq Bərdə və Quba şəhərlərində regional dost mərkəzləri təşkil olunacaq. Eyni zamanda biz deməli bizim iri şəhərlərimizdə, Sumqayıt və Gəncə şəhərlərində deməli bizim regional dost mərkəzinin təşkili ilə bağlı artıq layihələndirmə işlərinə başlamışıq. Paralel biz Kürdəmir, Şəki, Sabirabad rayonlarımızda yeni regional dost mərkəzlərinin təşkili ilə bağlı artıq müəyyən işlərin startına başlamışıq. Yəni çalışırıq ki, yaxın zamanda biz bütün ölkə ərazisini əhatə edək və bizim bütün deməli ölkə üzrə vətəndaşlarımız dost xidmətlərindən yararlansın.
Qeyd edək ki, ümumilikdə növbəti mərhələdə geniş spektrda dost mərkəzləri şəbəkəsinin qurulması təmin olunacaq. Regional dost mərkəzləri ilə bərabər ətraf şəhər və rayonlarda onların filialları da istifadəyə veriləcək. Eyni zamanda işğaldan azad edilmiş ərazilərimizdə dost mərkəzləri və filiallarının yaradılması təmin olunacaq və bu istiqamətdə işlərə də artıq başlanılıb. Həmçinin bu il virtual dost applikasiyasının da istifadəyə verilməsi nəzərdə tutulub. Nəticədə internet bağlantısı olan istənilən yerdən hər kəsə dost xidmətlərindən faydalanmaq imkanı yaradılacaq. Ölkə başçısının tapşırığına əsasən 2025-ci ilədək bütün ölkə üzrə əhali dost xidmətləri ilə əhatə olunacaq. Sonda isə onu xatırlatmaq edim ki, bu dəfəki obyektimizin mövzusu dostcasına yaradılan xidmətləri idi. Hələlik.